Azərbaycan bundan sonra da Rusiya ilə ticarət dövriyyəsini və qarşılıqlı sərmayə qoyuluşunu genişləndirməkdə maraqlıdır. Bunu 9-cu Azərbaycan-Rusiya regionlararası forumunda İqtisadiyyat Naziri Şahin Mustafayev deyib. Qeyd edib ki, Azərbaycanla Rusiya arasında əməkdaşlıq qarşılıqlı hörmətə və strateji tərəfdaşlıq səviyyəsində xoş qonşuluq münasibətlərinə əsaslanır. Regionlararası forumda ölkələr arasında ticarət, iqtisadi və humanitar sahədə əməkdaşlığı genişləndirmək imkanlarını müzakirə etmək üçün yaxşı platformadır. Nazir qeyd edib ki, iki ölkə arasında ticarət dövriyyəsində müsbət dinamika müşahidə olunur. Azərbaycan vlajil более миллиарда долларов в российскую экономику. Azərbaycan Rusiya iqtisadiyyatına 1 milyard dollardan artıq sərmayə qoyub. Rusiya isə Azərbaycanda 4 milyard dollardan artıq sərmayə yatırıb. Azərbaycanda 760 Rusiya kapitallı şirkət qeydiyyatdan keçib. Sokar Polimer layihəsi, Pirallah Sənaye Parkında birgə əczacılıq müəssisinin yaradılması, Gəncə Avtomobil Zavodunda Rusiyanın KAMAZ və Ural şirkəti ilə əməkdaşlıq, Azərmaş və Qaz şirkətlərinin birgə layihəsi, eləcə də Azərbaycan şirkətlərinin iştirakı ilə Rusiyada Yesuntekidəki İstoçnik Turizm Sanatoriya Mərkəzi, Krasnodarda meyvə tərəvəz çay istehsalı müəssisinin yaradılması və digərləri qarşılıqlı sərmayələrin uğurlu nümunəsidir. Строительство санаторно-гостиничных комплексов в Железноводске и Кисловодске, как и многие другие, являются успешными примерами взаимных инвестиций. Sərmayə qoyuluşu, innovasiyalar, nəqliyyat əlaqələrini genişləndirmək, turizm və digər sahələrdə əməkdaşlığın genişləndirilməsi 9-cu Azərbaycan-Rusiya regionlararası forumunun gündəliyində olan əsas məsələlərdir. Forum çərçivəsində keçirilən nəqliyyat və tranzit daşmalarına həsr olunan dəyərli masada qeyd olunub ki, Rusiya şirkətləri Bakı-Tbilisi-Qars dəmir yolu ilə daşmalarda maraqlıdır. Bundan başqa 2020-ci ilədək Bakıdan Rusiya sərhədinə dək yeni avtomobil yolu istifadəyə veriləcək. Gələn ilsə iki ölkə arasında Samur çayı üzərində yeni körpü hazır olacaq. Bu ilin yayında həm Azərbaycan, həm də Rusiya tərəfdən hökumətlərarası komissiyanın yeni tərkibi müəyyənləşdi. Şahin Mustafayev ilə mən birgə komissiyaya rəhbərliyə edirik. Yaxın aylarda bizim növbəti iclasımız olacaq. Digər mühüm bir istiqamət işgüzar şuraların fəaliyyətidir. Rusiya tərəfdən buna Aleksey Repik, Azərbaycandan Səməd Qurbanov rəhbərliyə edir. Bu format da yeniləndi ki, bizneslər arasında əlaqələr qarşılıqlı faydalı olsun. Qeyd olunub ki, 2016-cı ildə yaradılan İşgüzar Şuranın əsas məqsədi ölkələr arasında sərmayə qoyuluşlarını və iqtisadi əlaqələri möhkəmləndirməkdir. Bura müxtəlif sahələrdə əməkdaşlıq və birgə layihələrin icrası daxildir. Azərbaycan-Rusiya İşgüzar Şurasının üzvləri müxtəlif sahələri təmsil edir. Bura qida sənayesi istehsalçıları, maşın qayırma, neft-kimya, bank sektoru və digər sahələr daxildir. Bizim şuranın üzvləri arasında həm Sokar, Azərbaycan Dəmir Yolları, Sumqayıt Kimya Sənaye Parkı kimi iri müəssisələr var. Həm də ki, kiçik və orta biznesin nümayəndələri var. Bizim şura hər zaman Azərbaycan İqtisadiyyat Nazirliyi, Rusiyanın İqtisadi İnkişaf Nazirliyi və digər dövlət qurumları ilə, həmçinin Rusiya-Azərbaycan İşgüzar Şurası və digər ixtisaslaşmış ictimai birliklər şuralarla sıx əlaqədədir. Mütəmadi görüşlər, birbaşa ünsiyyət qədər heç nə yalnız ticarət, taktiki deyil, strateji investisiya layihələrinin icrasına bu qədər təkan verə bilməz. Azərbaycan-Rusiya regionlararası forumunun birgə iclasına dəvət etməklə, Azərbaycan tərəfi bizə bu imkanı yaradıb. Azərbaycanska strana priglasiv Rossiyska-Azərbaycanski dilovoy sovet na sovmestnoye zasedaniye. İki ölkə arasında işgüzar şuraların sonuncu iclası 2017-ci ilin dekabrında keçirilib. Bugün Rusiya-Azərbaycan regionlararası forumu çərçivəsində işgüzar şuralar əməkdaşlıq haqqında saziş imzalayıblar. Günay Yelmarqızı, Elvin Hacəliyev, Naif Hacıyev, CBC.